Dikkat! Avtosistemde bu endirim kampanyası bütün avtomobil sürücüler üçündür. 13-27 iyul tarixlərində Avtosistem mağazasında hamısı bizdə 2 adlı kampanya başlayır. 45 çeşiddə yağ, qatqı və digər aksesuarları 15-20% endirimlə mağazamızdan əldə edə biləcəksiniz. Yağlar, qatqılar, akkumulyatorlar, siləcəklər, lampalar və daha neçə adlı aksesuarlar endirimli qiymətlərlə sizi gözləyir. Üstəlik Avtosistemdən təkərləri də bir kart və tam kart ilə və fast kredit ilə də əldə edə biləcəksiniz. Avtosistem sizi düşünərək.